2016-cı ildə dünyanın ən yaxşı 100 müdafiə şirkəti sayısında iki Türk firması olduğu halda 2023-cü ildə bu rəqəm 2.7-dir. Türkiyədə 2022-ci ildə müdafiə sənayesi ixracatının həcmi 4,4 milyardla rekord qırarkən 2023-cü ildə bu rəqəmin 6 milyardı keçəcəyi gözlənir. Bu isə Türkiyənin milli texnologiya və yerli mühəndislik uğurla yüksəlişinin ən bariz nümunəsidir. 2023-cü ildə də quruda, dənizdə və havada nəhəng layihələrlə Türkiyə dünyada qlobal miqyasda önəmli bir mərtəbəyə yüksələcək. Türkiyə müdafiə sənayesi sahəsi quru, hava və dəniz layihələri ilə diqqət çəkir. Hazırlıqları davam edən bir çox milli layihələrin əksəriyyətinin 2023-cü ildə təhvil verilməsi planlaşdırılır. Bu il tamamlanması gözlənilən layihələrdən olan uzun mənzilli hava və raketdən müdafiə sistemi SİPER birdən çox raket variantına sahib olacaq şəkildə inkişaf etdirilir. Sistem döyüş təyyarələri və qanadlı raketlər kimi hədəflərə qarşı mübarizə apara biləcək gücdə olacaq. Bu il tamamlanması gözlənilən önəmli layihələrdən biri də Milli Tank Altay'dır. Mayda sınaqlara məruz qalacaq Altay tanklarının seriya istehsalına 2025-ci ildən etibarən başlanacaq. Türkiyə bu il Göktoğan və Bozdoğan raketlərinin də kütləvi istehsalına hazırlaşır. Türkiyə Müdafiə Sənayesi Araşdırma İnstitutunun rəhbəri Gürcan Okumuşun sözlərinə görə, aktiv radiolokasiyalı özü tuşlama sistemi ilə təchiz edilən raketlərin hazırda yerüstü, həmçinin təyyarədən buraxılış sınaqları həyata keçirilir. Quruda və dənizdə istifadə şərtləri fərqli olduğuna görə mövcud raketlərin konstruksiyasında bəzi dəyişikliklər tələb oluna bilər. Quruda Göktoğan və Bozdoğan raket sisteminə misal olaraq NATO ölkələrinin istifadə etdiyi NASAMS-ı göstərmək olar. AIM-9 raket ailəsinə məxsus Göktoğan istiliyə həssas, yüksək manevr qabiliyyətinə malik qısa mənzilli raketdir. Raket üzərində işlər 2013-cü ildən başlayıb. Birləşmiş Ştatlar istehsalı AIM-120 Amram raketlərinin ekvivalenti hesab olunan Bozdoğan raketləri isə aktiv radar sisteminə malik orta mənzilli raketdir. Hər iki raket növbəti illərdə F-16 qırıcılarında istifadə olunacaq. Türk mühəndislər dəniz qüvvələrini də gücləndirmək üçün çalışmalara davam edir. Belə ki, donanmanın yerli flaqman olacaq yerli amfibiya hücum gəmisi TCG Anadolu 2023-cü ildə təhvil veriləcək. Uzunluğu 232 metr olan dünyanın ilk pilotsuz gəmisində 8 hücum helikopteri daşımaq mümkün olacaq. Çox məqsədli amfibiya hücum gəmisi əsas dayaq olmadan amfibiya batalyonu ilə böhran bölgələrinə lazımi döyüş və dəstək maşınlarını daşıya biləcək. Dənizin üstündə olduğu qədər altında da təsirli olmaq üçün sualtı layihələrinə böyük əhəmiyyət verilir. Mövcud sualtı qayıqların modernləşdirilməsi layihələri ilə yanaşı ilk milli sualtı STM-500 və yeni tip sualtı layihəsi üzrə də işlər uğurla davam etdirilir. STM-500 sualtı qayığının uzunluğu 42 metr, dalış çəkisi isə 540 tondur. 2022-ci ildə tikintisinə başlanılan STM-500 milli sualtı döyüş qayığı xüsusi əməliyyatlar, müşahidə və kəşfiyyat, minalarla mübarizə əməliyyatlarını həyata keçirə biləcək. Türkiyə quruda və dənizdə çəkindirici olmaq üçün havada atdığı milli addımlarla sektorun qabaqcıllarından olmaq yolundadır. Yerli və milli pilotsuz uçuş aparatları texnologiyası ilə dünyanın gündəmindən düşməyən Türkiyə Bayraktar TB3-ün kütləvi istehsalına 2023-cü ildə başlayacaq. Bundan əlavə xatırladaq ki, ilk pilotsuz döyüş təyyarəsi olan Bayraktar Qızıl Elma ilk uçuşunu 2022-ci ilin sonunda edib. 2023-cü ilin nəhəng layihələrindən biri də ağır dərəcəli hücum helikopteri T-929 Atak 2-dir. Sözügedən helikopter, Birləşmiş Ştatların dünyada yaxşı tanınan ən yaxşı hücum helikopteri olan Apache sinfində hazırlanan konveyrə daxildir. Apache-nin çəkisi 10 ton olduğu halda T-929 Atak 2-nin 11 ton ağırlığında olacağı proqnozlaşdırılır. Hər ikisi ağır dərəcəli hücum helikopterləri olduğu üçün ortaq cəhətləri də çoxdur. Ancaq Apache 800 kilogram, Atak 2 isə 1200 kilogram sursat daşımaq tutumuna malik olacaq. Atak 2-nin sursatının yerli və milli olduğunu nəzərə alsaq, onun dünyada rəqibsiz olacağı proqnozlaşdırılır.